Son zamanlar açıq-saçıq geyimləriylə gündəm olan xalq artisti Tünzalə Ağayeva sosial şəbəkədə yeni paylaşım edib. Sənətçi Instagram hesabında övladı Fidanla yeni fotolarını yayımlayıb. Tünzalə Ağayevanın qızı ilə olan paylaşımı izləyiciləri tərəfindən maraq və rəğbətlə qarşılanıb. Xatırladaq ki, xalq artistinin qızı Türkiyədə ali təhsil alıb. Fidan Başakşehir bölgəsində yerləşən Bahçeşehir Universitetinin məzunudur.